İsti su məsələsi. Yəni sülh müqaviləsini imzalamaqdan qaçınır. Hər nə qədər sülh müqaviləsi imzalamaqda maraqlıyam desə də, 2027-ci ilə qədər saxlayır konstitusiyanın düzəlişini. Amma digər bir tərəfdən isə deyir ki, biz hələ ki isti su istiqamətində belə deyək, hansısa müharibə etməyəcəyik azad olunması üçün, azad olunması üçün sanki olarmış kimi. Amma müəyyən addımlarımız da olacaq. Digər bir tərəfdən isə silahlanmanı izah edir. Paşinyanın hal-hazırda bu son bir saatda vermiş olduğu açıqlamalardan çıxaracağımız nəticə nədir? Paşinyan nə demək istəyir? Ermənistanın bu gün demək ki, özünün hərbinin hərb ordusunu yenidən qurmaq, modern silahlar almaq və biz bilirik də bunların hamısını Fransadan, Hindistandan alırlar, gətirirlər. Orada hətta bildiyim qədər müxtəlif adlar altında, təlimçilər adı altında, xüsusi kurslar adı altında hərbiçilər gətirib yerləşdirirlər Fransadan, Amerika Birləşmiş Ştatlarından. Bilirsiniz, təhlükə nədir? Sevinç Qanvon keçək biz hörmətli tamaşaçılarımızın da qarşısında deməliyik. Mən bir neçə gün bundan qabaq bu barədə mətbuatda yazmışdım. Təhlükə budur ki, bir zaman biz gözümüzü açıb görəcəyik ki, orada Ermənistan ordusunun yanında artıq Amerikanın və Fransanın ordusu müəyyən bir formada, müəyyən bir şəkildə dayanır. Yəni indi bu gün bizim o torpaqlar ətrafında sərhədlərin delimitasiyası, demarkasiyası ilə bağlı hələ açıq söhbətlərimiz yetərincədir. Biz bunları tamamlamamışıq. Amma sabah biz bunu tamamlamalıyıq. Bu iş bitməlidir. Bu iş bitəndə istər-istəməz qarşı tərəf bu torpaqları zaman-zaman yağmalayıbdır. Onlar asanlıqla o torpaqları verməyəcəklər. Necə ki, Qarabağdan rədd olub getmirdilər, biz bunları güclə, yumruqla çıxartdıq, silahla çıxartdıq. Və o söhbətlər artıq ortaya gələndə hərbi toqquşma, hərbi münaqişə qaçılmaz ola biləcəkdir. Yəni bu desək ki, olmayacaqdır, bu yalancı olaraq. Bu mümkündür, yəni bu gözlənilendir. O halda əgər Azərbaycan ordusu tək Ermənistan ordusu ilə deyil, onun yanında dayanan Fransa və Amerika ordusunun əskərləri ilə üz-üzə gələcəksə, biz nə edəcəyik? O bütün bu suallar düşündürücü suallardır. Bunların cavabı bugün yoxdur və amma orada proses gedir. Ermənistan həm öldürücü silahlar alır, hücum silahları alır, özünün iki gün öncə oxudum, Hindistanla müqavilə bağlayıblar, Rusiyadan aldığı təyyarələrin modernləşdirir, yəni hücum üslubunda onların demək yenilənməsi ətrafında müqavilə bağlayıblar, onunla bağlı. Yəni bu işlər gedir. İzahatını izlədinizmi? Paşinyan deyir ki, Azərbaycan bizim bu silahı almağımıza fərqli yanaşır, amma nəzərə alın ki, biz bu məsələdə sırf BMT nizamnaməsinin özünü müdafiə prinsipini əsas götürürük. Yəni, bu müdafiə deyil, hücum silahları alırsınız. Siz öldürücü hücum silahları alırsınız və biz bunun hamısını görürük, bilirik. Ölkə rəhbəri də bu yaxınlarda dedi ki, bu məsələlərin hamısı nəzarətdədir. Yəni ora gələn, gətirilən silahlar, yerləşdirilən, demək, yaradılan yeni hərbi bazalar xüsusilə də sərhəd bölgəsində. Biz bunların hamısını nəzarət edirik. Bizim bunların hamısından xəbərimiz var, amma bu təhdid səviyyəsinə gəlib çatdıqda təbii ki, qarşı durma, hərbi qarşı durma qaçılmaz olacaqdır.